Məktər artisti Əkbər Əlizadəyə ağır itki yüz verib. Bu barədə Qafqaz Infoya aktyorun yaxınları bildirib. Məlumata görə Əlizadənin atası Müzzəffər Əliyev vəfat edib. Allah rəhmətləsin. Bakıda oğul atasını döyərək xəsarətlər yetirib. Döyülən şəxs xəstəxanada ölüb. Hadisə yanvarın 8-də Xəsər rayonu Buzovna qəsəbəsində baş verib. Qəsəbə sakini İbrahim İbrahimov döyülməsi nəticəsində aldığı xəsarətlərdən xəstəxanaya yerləşdirilib. O, hüsrətli vəziyyətdə olduğu üçün dindirilməsi mümkün olmayıb. Polisin apardığı araşdırmalarla məlum olub ki, oğlu əvvəllər məhkum olunmuş Azər İbrahimov sərxuş vəziyyətdə atasını döyüb. İbrahimov yanvarın 12-də xəstəxanada ölüb. Polisin keçirdiyi əməliyyat tədbirləri nəticəsində İbrahimov şübhəli şəx riskismində saxlanlaraq istintaqa təhvil verilib. Araştırma aparılır.